Burada oturan uşaqların hamısı. Hamısı 100 dəfə ölüm görür. Çoxu yaralıdır. Bunlar ona görə riskə gediblər ki, indi bunların üstünə vətən xaini davası görsünlər. Bunu Allah götürən nə bəndir? Commander Rovshan Javadov. Strateji əhəmiyyəti olan hər hansı bir şeydən rüşvət almaq vətənə xəyanətdir. O adamın bir dənə cəzası var, ölüm.